كان حلمي في وجود إنسان يبكي لبكيت صار حلمي في وجود إنسان يفرح لفرح كنت أشوف الناس مثلي. Pager aldım. Pager alandan keyin menejerga sabshil etdim. Xabar yubordim. Xabarda ki, registratsiya zakonchi pager polichilda. Osli komanda yedi. Mina üstündən üstünə çıxıb uqalab qoyub taşab çetini alıb qoyaramız. Üstündən çıxıb Koyup anıma ne koysam, kugala koysam tamam. Ya. Arkasına 2 remi katılındı. Ya. 2 remi. Kovrik koyuladı bize şimdi. Uvalok. Rezinavi kovrik.